Heydər Əliyev Fondu tərəfindən Göranboyda yeni məktəb binası tikilir. Müasir standartlara cavab verəcək tikili yeni tədris ilində müəllim və şagirdlərin ixtiyarına veriləcək. Əsas odur, sağlıq olsun. Məktəbimiz çox qəzalı vəziyyətdə idi. Demək olar ki, istilik sistemimiz yox idi. Yəni, biz çox əziyyət çəkirdik. Əksərən də qış aylarında daha çox əziyyət çəkirdik. Məhz bunun nəticəsidir ki, valideynlər də uşağını az qala bizim məktəbə qoymaq istəmirdər. Lakin müəllim potensialının gücünə arxalanaraq bizim məktəbə uşaqlarını qoyurdular. 640 şagirdin təhsil alması üçün nəzərdə tutulan məktəb 84 ildir fəaliyyət göstərir. Bu illər ərzində binada heç bir əsaslı təmir işləri aparılmayıb. Tədrisə də mənfi təsir edən bu amil yeni binanın tikintisini labüd edirdi. Artıq şagirdlər və müəllimlərin bu sarıdan problemlərinə son qoyulacaq. Ötən ilin dekabrından tikintisinə başlanılan bina mövcud məktəbi yenisi ilə əvəzləyəcək. Aprelin əvvəllərindən qazın işlərinə başlamışıq. Ortalarından bunun alt bərkitmə işlərini görmüşük. Hazırda bir iki gün bundan qabaq fundamentin altının deyək də siyaş keşini görmüşük. Bir həftəyə Allah qoysa bunun ofşu fundamentini tökəcəyik və hörgü işləri başlayacaq. Texnikalar öz şirkətimiz tərəfindən təmin olunur. Rayonun ən böyük təhsil ocaqlarından olan məktəb yeni layihəyə görə 2 yox, 3 mərtəbəli və 2 tədris korpusundan ibarət olacaq. 700 yerlik məktəbdə tədrislə bağlı hər cür şərait yaradılacaq. Bizim məktəbimizdə indən sonra görünür ki, o müasir otaqlarda, müasir avadanlıqlarla təchiz olunmuş otaqlarda dərs keçiləndən sonra bizim nəticələrimiz daha yüksək olacaq. Biz müəllimlər də tam var qüvvəmizlə çalışacaq ki, bizə göstərilən bu etimatı doğruldaq yerinə yetirək. 38 sinif otağı olacaq məktəbin fən kabinələri, laboratoriyaları, idman və akt zalları, kitabxanası şagirdlərin ixtiyarına veriləcək. Həmçinin həyətdə futbol və basketbol meydançaları da inşa ediləcək. Binanın isidilməsi üçün qazanxana, transformator və iki su hovuzu da olacaq. Elnur Vahidoğlu, Kamran Laizadə, Göranboy.